Herkəsə salam, hər vaxtınız xeyir olsun. Bugün zərif xəmiri dadlı içli ilə super ləzzətli ətli bilinçik hazırlayırıq. Əvvəlcə xəmirini hazırlayaq. Qaba 2 stəkan un və 1 stəkan otaq hərarətində su əlavə edib qarışdıraq. Üzərinə otaq hərarətində olan 2 stəkan südü 2 dəfəyə əlavə edib qarışdırmağa davam edək. Mayeni hissə-hissə əlavə etməyimizin səbəbi topaq əmələ gəlməməsi üçündür. 2 ədəd yumurtaya yarım çay qaşığı duz və 4 yemək qaşığı duru yağı əlavə edib çalaq. Xəmirə əlavə edib tək tərkibli kütlə olandək qarışdıraq. Bilinçikin xəmiri hazırdır. İçlik hazırlayana dək xəmiri otaq hərarətində gözlədək. İçlik üçün 1 ədəd orta boy soğanı xırda-xırda doğruyuruq. Tavaya yağ əlavə edib doğradığımız soğan və 400 qram qiyməni orta ateşdə qovururuq. Üzərinə duz, istiot, sarı kök, toz şirin qırmızı biber və azca üydürmüş zirə əlavə edib qarışdıraq. Qeyd edim ki, əgər istifadə etməyənləriniz varsa, zirə ətə çox yaraşır. Soğan və ət yetəri qədər qovruldu. Tavanın qapağını örtüb, famodda 5 dəqiqə saxladıqdan sonra ocaqdan götürürəm. Üzərinə xırda doğranmış 2-3 sap cəfəri və şüyü də əlavə edirəm. İçlik hazırdır. Qızğın yapışmaz tavaya xəmirdən bir çömçə əlavə edib hər tərəfli yayıram. Orta ateşdə hər üzünü 20-30 saniyə bişirirəm. Əgər tavanın üst təbəqəsi körlanıbsa, yaxşı olar ki, cüzü yağlayıb istifadə edəsiniz. Bu ərzaqlarla diametri 26 cm olan tavada 15 ədəd bilinçik bişirdim. Xəmirə 2-3 qaşıq içlikdən yerləşdirib bükürəm. Son olaraq qızğın yağda bükmələrin hər tərəfini qızardıram. Servis edən zaman üzərinə sumaq səptim. Çox ləzzətli oldular. Hazırlayacaq olan hər kəs indidən nuş olsun. Yeni video reseplər üçün videoları like edib, kanala abunə olub dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!